hörmətli tamaşaçılar, saat 16:00 və sualım var proqramı bax sizin hüzurunuzdadır. Bu komanda ilə biz yollarda, əsas olaraq açıq məkanlarda, qəsəbələrdə, kəndlərdə və inşallah gələcəkdə də hansısa bir şəhərdə ola bilər. Çünki biz xalqın içinə girib, onların içindəki hər hansı bir o cavabları ekran vasitəsilə sizə əks etdirməyə çalışırıq. Gününüz günortanız xeyirli olsun. Bugünkü sualımız da təbii ki, biraz fəlsəfidir. Görək başa düşüb bizə cavab verə biləcəklər, yoxsa yox. Həyat gözəldir, yaşamaq gözəldir. Amma 3 günlük olmasaydı. Neyniyək? Bu da başqa bir mayadır. Bugünkü sualda sualım var da belədir. Yaşamaq üçün yeyirik, yoxsa yemək üçün yaşayırıq? Bunlardan hansı lazımdır? Hansına qulluq, hansına xidmət etmək lazımdır? Soruşacağıq və görək nə cavablar alırıq. Yəqin ki, mənə maraqlıdır. Sizə də maraqlı olacaqdır. Mütləq. Elə isə oturun o divanınızda, kreslonuzda və ya xalçanızda ayaqlarınızı uzadın. Buna tamaşa edin. Görün, hansı cavablar çıxır. Xülasə, sualım var, başladı. Salam mələküm, necəsiz? Salam mələküm, dayı. Nə tərsiz, nə var, nə yox? Yaxşı olun inşallah. Nə oxuyursunuz? Çingizxan. Çingizxan, maşallah, maşallah, maşallah. Neçə yaşınız var? 64. 64 yaşınız var. Çingizxan, çox maraqlıdır sizin üçün. Əlbət, Çingizxan maraqsız ola bilərmi? Nə ilə maraqlanırsınız daha çox? Bax, oxuyub nə oradan əldə edəcəksiniz? Nə alacaqsınız oradan? Həyatı amma əks eləsin olar. Əks eləmək üçün deyim də sizə. Heç bir şey dəyişməyib tarixdə. Aha. Necə Çingiz xan bütün dünyanı almaq istəyirdi. Aha. İndi də 2 dənə böyük ölkə var, Amerika ilə Rusiya. Həmin siyasəti aparırlar. Almaq istəyirlər. Hə, bütün dünyanı ələ almaq istəyirlər. Adınız nədir, dayı? Aydın müəllim. Aydın müəllim. Aydın müəllim. O dünyanı alsalar da, onsuz da dünyanı işlədə bilməyəcəklər. Dünyanı çünki başqası işlədir. Ay sağ, ona görə. Qurban olum. Üzümü? Əlbəttə, səssiz. Razısınız mənə? Səssiz, düzdür. Allah razı olsun. Aydın müəllim, bax belə bir sualımız var. Buyurun. Biraz fəlsəfidir. Siz də əgər bu kitablarla da həqiqətən neçə idi məşğul olursunuz, oxuyursunuzsa, yəqin ki, buna cavab verəcəksiniz. Yaşamaq üçün yemək lazımdır, yoxsa yemək üçün yaşamaq lazımdır? Təkrarlayın. Yemək üçün yaşamaq lazımdır. Yox, yaşamaq üçün yemək lazımdır. Biraz çaşdırır adamı. Bax, bir daha təkrarlayın cavabı. Yaşamaq üçün yemək lazımdır. Siz yaşamaq üçün yiyirsiniz. Təbii ki. Yemək olmasa, yemək olmasa yaşamaqdan imtina eləyərsiniz? O mənni deyir ki, yeməsəm təbii ki, həyat da... Nifrət eləyərsiniz həyata? Yox, yox, nifrət eləmərəm, ancaq həyat özüm nətər deyirlər, məhv olar. Məhv olar. Bəs necə? Yaşamağa... Yemək olmasa həyat da məhv olardı. Aha. İndi belə deyək, aydın müəllim üçün deyək ki, gündə 3 dəfə yeyirik də, belə normal olaraq qidalanırıq. Onun 2 öğününü vermirək aydın müəllimə. Ya səhəri gün ortanı çıxaq və ya gün orta axşamı çıxaq və ya hansısa bir öğünü çıxaq. Problem yox. O öğünün yerinə aydın müəllim kitab oxusun, razı olarsınız? Razı olaram əlbəttə. Çünki aydın müəllim
Mənim üçün yaşamaq üçün yeyir. Mənə vacib kitabdır. Bir dəfə gündə də yesəm mənə kifayət eləyir. Sizin o arıq canınızı Allah saxlasın. Sağ olun. Can sağlığı sizə. Çox sağ olun. Sağ olun. Gəl görək Bəxtiyar. Görək başımıza nə iş gəlib, gəl. Salam əleyküm. Hər vaxtınız xeyir. Bir az yavaş danışaq ki, uşaq oyanmasın. Allah saxlasın. Əyləşək bir dənə. Bilmirəm, hansızdan başlayım, amma sağ tərəfdə sizinlə başlasam yaxşı olar. Adınız nədir? Elman müəllim. Elman müəllim. Elman müəllim, belə bir fəlsəfi sualımız var. Yəqin ki, cavab verməyə qadir olarsınız. Yaşamaq üçün yemək lazımdır, yoxsa yemək üçün yaşamaq lazımdır sizcə? Yaşamaq üçün yemək lazımdır. Yemək üçün yaşamaq yox. Amma eləsi var ki, yemək üçün yaşayır. Eləsi də var da, nə demək olar ona? Ən çox, bax, sizin aləminizdə insanların əksəriyyəti yemək üçün yaşayır, yoxsa yaşamaq üçün yeyir? Onu kim hesablayıb deyə bilər ki? Siz, məsəl üçün, həyatı təcrübənizə görə? Onu, valla, onu dəqiq demək olmaz, ancaq hər halda yaşamaq üçün yemək daha düzgün olardı. Elə insanların sayı çox olsa daha yaxşı olardı. O insanlar necə olurlar? Sizin dediyiniz cürdə olan insanlar. Zəhmətkeş olurlar. Ondan sonra nə deyim valla? Siz nə cür cavab gözləyirsiniz? Mən sizdən cavab gözləyirəm. Bilirəm, nə cür cavab gözləyirsiniz? Onu deməyəcəm, nə cür istəyirəm. Siz subyektiv fikirlərinizi deyin. Nə cür olur o insanlar? Zəhmətkeş olurlar sonra? Yaxşı, zəhmətkeşi qəbul elədik. Bəs yemək üçün yaşayan insanlar necə olurlar həyatda? Onlar ancaq yemək haqqında fikirləşirlər. Yəni, özlərinin qarını, özlərinin ancaq özləri üçün fikirləşən adamlardır. Vətən, xalq, millət onlar üçün nədir? Onlar üçün yəqin ki, o ikinci, üçüncü planda olan şeydir. Hər şeyi yemək kimi görürlər? Bəli, mən elə başa düşürəm. Həyatın mənası onlar üçün ancaq yeməkdir? Elə çıxırdı, elə çıxır. Amma siz... Ailənizdə də bu yaşayırmı? Evladlarınız? Əlbəttə ki, mən nə cürəmsə də ailəm, evladım da o cür. Başqa cür ola bilməz. Birdən birisi çıxdı evladlarınızdan bir dənəsi. İndi hər kəs, görürsünüz, 5 barmaq bir olmur. Hərəsi fərqli-fərqli ölçülərdə olur, izlərdə olur. Birdən evladınızın biri belə bir fikrə mənsub oldu. Ata kimi nəyini yərdiniz? Real olun, həyatdan deyin, bax belə mikrofon üçün deməyin. Mikrofon üçün demirəm, mən heç təsəvvürmə gətirə bilmirəm, çünki mən evlatlarımı elə görə bilmirəm, heç o. Ona görə də heç onu təsəvvür deyə bilmirəm. Çünki mən elə şox böyütməmişəm. Təməlini möhkəm qoymuşuz. Bəli, bəli, mən elə şox böyütməmişəm, ona görə də onlar heç biri, ikisi də oğlan uşaqdır, ondan sonra ikisi də əsgərin çəkib, alim təhsil alıb. Zəhmətkeş oğlanlardır, onlar öz də vətənpərvər. Valla, indi mən durum evlatlarımı tərifləyim, ancaq nə var onu deyirəm mən, elə mənim o barədən heç şübhəniz yoxdur. Bir qram da şübhəm yoxdur. Allah Allah, sizin kimi atanın ancaq gərək elə evlatları olsun. Sağ ol. Amma mən həmişə bunu demişəm, ata-ana üçün, valideyn üçün həyatda ən böyük imtihan evlatlarıdır. Allah... Nə əkərsən, onu da pisərsən. Bəli. Orası elədir. Allah heç bir valideyni evladından imtihan eləməsin. Çox sağ olun. Sağ olun. Sağ olun.
Adınız nədir? Vəlim müəllim. Vəli müəllim. Vəli müəllim. Sizcə yaşamaq üçün yeyirik yoxsa yemək üçün yaşayırıq? Necə sual? Yaşamaq üçün yemək lazımdır yoxsa yemək üçün yaşamaq lazımdır? Gəlizdir? Gəlizdir biraz. Belə fikirləşəsə də. Bax, eləsi var, yemək üçün yaşayır. Eləsi də var ki, yeməyə sadəcə bir vasitə, sadəcə yaşamaq üçün yeyir. Yaşamaqdır da. Yaşamaq. Bəli, yaşamaq da, yaşamaq üçün də yemək lazımdır. Amma elələr var ki, yemək üçün yaşayır. Bəli, məncə düzgündür. Düzgün deyil? Bəli. Ən düzgünü? Yaşamaq. Yemək üçün yaşamaq, yoxsa yaşamaq üçün yemək? Yaşamaq üçün yemək. Yəni, ayaqda qalmaq üçün. Necə? Ayaqda qalmaq üçün, yaşamaq üçün yemək lazımdır. Bir də yaşamaq üçün yemək. Yemək olmaz, yaşamaq olarmı? Vəli müəllim əvvəl də elə belə idi, yoxsa sonradan belə oldu? Yəni, yaşamaq üçün yedi? Valla, mən belə fikirləşəndə yaşamaq üçün hökmən yemək lazımdır. Aha. Bunlar ikisi də bir-birindən əlaqəli şeylər də. Zəncirvaridir. Zəncirvaridir, qarşılıqlıdır. Belə başa düşürəm, mən nə bilmiyəm. Çox sağ olun. Razı qalırsınız cavabdan? Razı qalıram, bəli. Düz cavab verdim. Yəqin ki, sağ olun. Siz də elə cavab verərdim. Yəqin ki, elə verərdim, sağ olun. Salam əleyküm. Necəsən, ay dayı, əlim ver mənə. Əlim qaldı. Dərsən. Nə gözəl yatmışsan, mənə də belə iştahım gəldi, valla. Bilirsən necədir? Ay can. Axşam televizora baxıram çox. Sonra kitab oxuyuram. Gözüm yorulur. Axşam belə televizora baxdığım yerdə yoxuddur məni. Oğlumun gəlini deyir ki, həş yatmışsan, e? Deyirəm, hədə, yatmışam da. Dururuz da, mənə dururuz. Evdə də Panama ilə gəzirsən də. Evdə də Panama ilə gəzirəm, hə. Valla? Yox, də bunu çıxardıram, papaq qoyuram başıma. Hə, papaq hansı papaqdan? Papaq belə. O qoca kişilər qoyan papaq, öy papağı. Öy papaq qoyuram, hə. Sonra? Sonra da kimsə dururum təzindən. Pijamaları burada giyirsən, qəşən. Pijamaları da giyirəm, mənim, mənim, yubarım da. Amma bu... Köynə kişilər ayrı olur, ləzzət eləyir adama. Hə, valla. Təmiz hava qəşək küləhləyir, adamı elə bir laylay deyir. Həm də təhlil xoşuma gəlir, biraz yazı poz adamıyam mən də, səndən gizli qalmasın. Mən kimisən də? Hə, mən də yazı pozu. Sakitçiliyi, bu yazı pozu. Tək olanda adam xəyala qapıla bilir. Ondan sonra düşünür, həyata düşünür. Qəşək təfəkkür edirsən, baxırsan ağaçlara, nə bilim, buludlara, göyə. Qiymətləndirir, dəyərləndirir. Adamlar belə... Hər şey tək olanda yaxşı düşündür, hə? Mübahisə, göt olanda mübahisə gedir. Dayı, çox fikirləşmişsən həyatda. Mən 60 ildir müəllimim. 60 ildir müəllimsiz. Adınız nədir, adınız? Mən 60 ildir müəllimim. Məhərrəm dayısız? Məhərrəm müəllimim. Məhərrəm müəllimsiz. Amma şairliyim var, 6 kitabım müəllim. Məhərrəm müəllim? Bəli. Bax, bir sual verim. Sonra sizin şairliyinizi yoxlayacaq. Yaxşı. Yemək üçün yaşamaq lazımdır, yoxsa yaşamaq üçün yemək lazımdır? Hə, hər kisi bir-birindən bağlıdır. Yeməsən, yaşaya bilməsən, yaşasın deyərək gəlsin. İndi hansı, Məhrəm müəllim hansını daha çox üstün tutur? Yox, elə bir, təkcə yemək üçün yaşama olmaz. Həyatda bir şey qoyub getmək də lazımdır, yaşamaq da lazımdır. Yaşadın yəri bir iz qoyub gedəsən də həyatda. İşsiz yaşamaq olmaz. Yəni, hindi Məhrəm müəllim deyir ki, yaşamaq üçün yemək lazımdır. Bəli, yaşamaq... Yoxsa yemək üçün yaşamaq lazımdır. Məhrəm müəllim deyir ki, hər ikisi bir-birindən bağlıdır. Yox, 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 mən qəbul eləmirəm ikisini də. Yemək üçün, yoxsa yaşamaq üçün? Yaşayırsan, sən gərək yəyəsən. Aha. Çünki sən yemədin, yəkənməsən. Sağ ol, mən aldım cavabımı. Hindi, nəsə elə bir dənə şeirdinə ki,
Qoy həlim. Ləzzət eləsin. Deyim, özümə deyim, özümə haqqında deyim sonra da. Yo, özün haqqında demə. Qoy özün haqqında sonra söhbət edərik. Bir dənəsini dinə. Elə bir yuxudayam. Elə bir yuxudayam. Gətmişəm bir çəmənə. Git. Sahil boyu xan çay. Nəğmə oxuyur mənə. Şeylərin ətirini nəfəsimlə soruram. Ayılıram mürcidən, ayaq üstə dururam. İnif dərədən axan buz bulaqdan içirəm. Yüyünürəm əlimi saçlarıma çəkirəm. Gözlərimə nur gəlir təzələnir təbiyyət. Oxşayıram yurdumu ürəyimdə məhəbbət. Yamaçları gəzirəm dağlar yadıma düşür. Göyətlərin üstündən ayaqlarım çürüşür. Qalxıb uzanmazdım yoxşu dolaşıram. Biraz dincəlib yenə təpələrdən aşıram. Əllərim atıram zirvələrin qaşına. Ağır pəhli dağların çıxan çəkib başına. Günəşin şəfəqləri qovur dumanı, şəni. Duru gözüm önündə qartalların məsəni. Baxıram uzaqlara, bura hara, mən hara, nədir məni qaldıran çətin çıldırımlara? Bir səs gəldirəkdən, ün verdi mənəm deyə, bildim vətən eşqidir, məni çəkdirdir və ya. Yurdumun önü dağlar, uzun eyni dağlar, çəksin zirvəyəm məni, görün vətəni dağlar. Mən qaçqınam. Hörmətli tamaşaçılar, dayanmadan 15-20 saniyə Məhərrəm müəllim üçün xüsusi bir alqış. Lütfən. Bəsdir. Bəsdir. Ay Məhərrəm müəllim. Bəli. Sən o şeiri deyəndə, mən belə fikrim getdi, o Sovet illərinə, kənddə, kəsəkdə, o belə şarıl-şırıl axan çayların ətrafında nələr oturur, babalar oturur, nə bilim, qoyun, quzu. Hə. Darıxmısan? Bilirsən nəsə, elə bir yuxuda... Silkələdim səni? Yox, bəs demək istəyirəm, yenə vətən ayrısı şey demək istəyirəm. Ağlamayasan ha sonra? Yox, ağlamayacağım, heç şey ağlamak yoktur. Sonra peşman ayrılarım seninle ha. Ağlayacaksan sen deme. Yok, ağlama yok. Kifayetti. Biraz da... Koy bir şehri de, bir de göster senden bir şehri. Kısa dinle, kısa, kısa. He. Yakşı mı? Ama öyle dinle... Tutup kayaların kırsın elinden, tırmaşım zirvende gezmiş senin. Aşım gediklerin yer belinden, kalsın mamurlarda izim senin. Dumanın sürüşüb bələtçim olsun, başım qrov qoysun, şehdə yüzsün. Küləyin, sazağın, sinəmə dolsun, sirəyin, uçunun, dözüm sənin. Buradan bir də süzüm sana ceyranı, yanında balası ana ceyranı. Doymasın üstündən gözüm sənin, əyrim çıldırım kovuşdan keçim, bir ovuşmuş kimi suyundan içim. Qədim mağaranın sirrini açım, min illik tarixi yozum sənin. Mahiyəm ömrümün bu yetkin çağı, duraydım zirvəndə qartal sayağı, dəyəndə sinənə düşmən ayağı, vuruşub öləydim özüm sənim, vuruşub öləydim. Cavanlıqda Süsən olub? Süsən dağı dağdır, Süsən dağdır. Yox, belə Süsən. Ha, Süsən, ha, Süsən olub, niyə olmuyor? Dağında Süsən olub, Süsən, hər Süsən, hər vaxt Süsəndir. Cavanlıqda sən Allah, yaxşı ox atmısan? Yox, cavanlıqda mən əsker olmuşam. Yox, ox atmısan. Vətən müharibəsi veteranı. Ox atmısan, ox atmısan. Ox da atmaq, niyət atmışam. Süsənlərə də söz atmısan. Hə, niyət atmamışam ki. Sağ ol. Sağ ol, Allah səni sağlasın. Sağ ol. Siz bilmədin bax, mən atmadım. Hörməti tamaşaçılar, sualım var da bugün bu sualı qoyanda mən belə fikirləşdim ki, biraz fəlsəfidir, biraz da qəlizdir. Yəqin ki, cavab verən olmaz. Amma həqiqətən də aldığım cavablar nəticəsində çox sevinirəm ki, nə yaxşı bir-birindən maraqlı insanlar və bir-birindən maraqlı cavablar. Amma tək tərəfli, təbii ki, deyirlər ki, əksəriyyəti, qardaşım, yemək üçün yaşamaq yox, yaşamaq üçün yemək lazımdır. Həyatın qayəsi budur. Biz hər hansı bir məxluq deyilik ki, ancaq yemək üçün yaşayaq. Bilmirəm, nəticədə bəlkə də fərqli insanlar və ya cavablar çıxacaq. Amma hələ ki, tən yarıdayıq, nəticə bəlli deyil. Amma hal-hazırda öndə olan, irəldə olan və ilk pillədə olan cavab yaşamaq üçün yeməkdir. Və salam, indi görək, axırını da izləyək. Çünki sualım var, hələ davam edir. Sorğu-sual da həmçinin.
qardaşımla. Salam əleyküm. Neynirsiniz? Nə tərsiz? Çox sağ olun. Bu bizdə maqnit var, yoxsa bu aparatın demişkən qocalar aparatın bu maqniti var, çəkir milləti, cəmaatı belə. Vallahi mən öz yerimə danışa bilərəm sənə müəllim. Mən bu verilişin çox həvəskarıyam, həddindən çox. Bax, hamısını izləyirəm. İmino bir dənə Lökübdanda qəşəng. Bir də Noxan kəndində. Onları lap bir ən xoşuma gələnlər onlar oldu mən. Hansı suallar idi, deyə bilərsiniz? Valla suallar yanına çıxıb sürücüyəm mən biraz. Yaddaşı zəifdir. Yaddaşı zəifdir. Amma ləzzət eləyir. Çox ləzzət eləyir, çox. Bir var ləzzət, bir də var çox ləzzət eləyir. Yaxşı, indi bax biz sorğu sual eləyirik də. Baxırdım mən. Nəsə bir şey alırsınız oradan? Valla mən elə fikirləşdim ki, Aqsaqqal müəllim elə sıra cavab verəcək ki, yemək üçün yaşamırıq, yaşamaq üçün yeri. Yəni siz ondan oy ala bilmədiniz. Çox gec, güclə aldınız ha. Axtım çıxartdım axır ki. Mən izləyirdim 5 metrə. Sizcə necə? Yaşamaq üçün yemək lazımdır? Bəlkə yaşamaq yemək lazımdır, yer yaşamaq üçün. Ancaq yemək o boş şeydir. Bax siz özünüz. Şəxsən mən. Siz. O yemək üçün yaşayanlara hansı gözlə baxırsınız? Vallahi tək mən... gözlə yoxsa cüt gözlə? Nə tək gözlə cüt, heç vaxt görmək istəmirəm. Buraya nə baxırsın? Görmək istəmirəm. Sağlıq sizə, sağ olun, çox sağ olun. İndidən salam əleyküm. İndidən sözləşirlər. Mən yox, sən, sən yox, mən. Salam əleyküm. Salam. Adınız nədir? Adım Xanım. Xanım. Sizdən soruşmuram adınızı, çünki siz öz növbənizi xanım nənəyə verdiniz. Ay xanım nənə. Nənə demək olar da sizə. Lap nənə də yox. Xanım xala. Buyurun, nə istəyirsiniz deyin. Xanım ana. Buyurun. Xanım ana. Ən yaxşısı odur. Anasız da. Xanım ana. Bax, üzüzdən təbəssüm əksik olmasın. O insanlar təbəssüm eləyəndə mən də bu aparatla yaxşıca yaxınlaşıram. Ortada səmimi bir ünsiyyət olur. Yaşamaq üçün yemək lazımdır, yoxsa yemək üçün yaşamaq sizcə? Yaşamaq üçün yemək lazımdır, ya yemək üçün yaşamaq? Bu hər halda yaşamaq üçün yemək lazımdır. Birdən çaşdı, yemək üçün yaşadı. Yaşamaq üçün yemək lazımdır. Ümumiyyətlə sizin aləminizdə və ya hansısa bir tanışdan var mı belə adam və ya uzaq olsun ki, sadəcə eşitmişsiniz ki, filan kəs, nə bilim, nənə olsun, yemək üçün yaşayır ancaq? Yox, mən eşitməmişəm. İnsanlığın vəzifəsi yaşamaq üçün yeməkdir. Bəli, bəli. Ancaq? Ancaq. O yemək üçün yaşayan adamlar necə olur həyatda, deyə bilərsiniz? Onu Ayda xanım deyər. Ayda xanım öz növbəsini sizə vermişdi. Amma xanım adı dedi ki, oğlum, övladım, yaşamaq üçün yemək lazımdır. Övladlarınızla bərabər inşallah xoşbaxt olun. Sağ olun. Tamam. Sağ olun. Ay dayı, salam mələkim. Tələsirsən? Necə? Tələsirsən? İstəyirəm gedəm də məni. Hara gedirsiniz? Oturmuşdunuz da gül kimi.
Ada çox oturmuşuq, oturmuşuq, orada mən... Sən nə buyurursan, istəyirsən, məndən nə işin var, soruşsan. Sizdən işim var əslində, sual verəcəyəm sizə. Hə. Bax, belə bir sualdır, adınızı öyrənmək ola? Adım Əli. Əli, Əli dayı. Əli dayı, bax, belə bir sual verim sizə. Yemək üçün yaşamaq lazımdır, yoxsa yaşamaq üçün yemək lazımdır? Yemək belə qədər yaşamaq üzründə lazımdır. Yaşamaq var, gərək yaşayan yeməyi də olsun da. Hə, olmaz. Yəni yaşamaq üçün yemək lazımdır. Bəli, vardır, bəli, dürüstdür. Bəs yemək üçün yaşayanlar necə? Sırf yemək üçün yaşayırlar, yiyir, aha, içir, yatır. Aha, o... Həyatın mənası onun üçün yeməkdir. Onun üçün yeməkdir, o yeyir, mələxərək o... Müftədən, müf, pulu alır, gəlir, aha, o da yeyir, yatır da. Pıss eləyir. Sağ olasın. Bak, siz Əli dayı. Bəli. Cavanlıqda. Bəli. İndi bak, bu yaşlıqda var, ha, yaşlılıq. Qocalıqda. Bəli. Qocalıqda yaşamaq üçün yersiniz, yoxsa yemək üçün yaşayırsınız? Qocalıqda da biz bilə xərək yaşamaq üçün zaten. Yaşamaq üçün yersən ki, bəli, daha bəli, bəli, harada dayanar. Dayananda dayanacaq da, orada xuduşu bilə xərək qat olacaq da. Tamam oldu ki, mələ qədər bayaz gələsən. Heç kim tuta bilməz. Yox. Tamam oldu, vəssalam. Heç kəs qabağını saxlaya bilməz. Yaxşı, cavanlıqda Əli dayı necə olub? O, siz dediyiniz kimi, biraz əvvəl pıss eləyib gəlib yatmışsınız, yəni yemək üçün yaşamışsınız? Yox, bizlər iki məsələn əvvəlində fəaliyyət eləmişik. Aha. Fəaliyyət eləmişik ki, pul da əlimizə gəlsin, yeməyimizi də gərək dolandıraq, o əhliyalımızın xərcini çıxardaq. Ha, yaşayaq. Vəssalam. Vəssalam, nama tamam. Allah sizə can sağlığı versin. Allah sənə də sağ ol, sağ salamat. Övladdan, nəvədən? Varım deyil. Nəvə var, nəvə? Bəli, bəli. Neçə dənədir? 5 dənə. Xeyir işlərin görmüsə? Yox, 5 dənədir. Oğlum var, cavanlarım var sənin, sizin kimi. Ha, hələ evlənməyiblər. Evləniblər, yox. Ha. İki oğlum var, bir qızım. Aha. Qızım bələn, onlardan əski qallanıb. Böyük oğlumun iki qızı var. Aha. Kiçik oğlumun da iki oğlu var. Balacadılar. Bax, xeyir işlərin görmüsən onların, nəvələrin. Onların məsələn də nəvələri ki... Yox, görmüsən, görməmsən. Nə, ələn də özləri elə, o uşaqlarım elə özləri bilə qərər. Bir tərəfə mən yetirmişəm. Sualıma cavab ver. Nəvənin toyunda demək istəyirəm, sındıra-sındıra oynamışsan yoxsa yox? Nəvələr toya getməyib, Həzrət oğla getməyib. Hə, olmayıb lan. Onlar uşaqdırlar. Mən də demək istəyirəm ki, Allah sənə can sağlığı versin. Sındıra-sındıra oyna. Salama da. Baba kimi. Sağ ol. Çox məmnun. Sağ ol, sağ ol. Hörmətli tamaşaçılar, həqiqətən çox sevindiricidir. Mən keçmişdə olsaydım, əgər bu sualla müraciət etsəydim insanlara ki, yaşamaq üçün yemək lazımdır, yoxsa yemək üçün yaşamaq lazımdır, mənim ağzımdan vurardılar ki, a kişi, nə danışırsan sən? Sən hansı əsrdə yaşayırsan? Təbii ki, yaşamaq üçün yemək lazımdır. Amma mən hal-hazırda 21-ci əsrdə yaşayan bir insan oğlu kimi, bir Adəm balası kimi soruşdum və belə bir cavab aldım ki, qardaşım, evladım, oğlum, təbii ki, yaşamaq üçün yemək lazımdır. Yemək üçün yaşayanlar toplumda olmasın gərək. Mən bunu anladım. Amma var. Bəlkə dənə-dənə saymaq olar bilmirəm. Amma nəticədə sualım var da, belə bir cavabla biz artıq sağollaşırıq. Ki, özünüzdən müğayət olun, yaşamaq üçün yemək lazımdır. O da halalından. İnşallah. Özünüzdən müğayət olun, sağ olun, hələ ki növbəti proqramda görüşmək ümidi ilə.